Salam Tural, bir daha vaxtınız xeyir olsun. Bəli, ötən gün Azərbaycan Silahlı Qüvvələrinin Qarabağ İqtisadi Zonasında başlatdığı lokal antiterror tədbirləri indi də davam edir və ötən gecə də sakit olmadı. Biz ərazidə müşahidələrimizi davam etdirdik. Gecə saatlarında da məhz qanunsuz silahlı birləşmələrin, Ermənistan ordusunun burada qurduğu belə deyək, hərbi bazaların, döyüş mövqeylərinin məhv edilməsi prosesini canlı izləmək imkanımız oldu. Elə bu dəqiqələrdə də antiterror tədbirləri davam edir və arxa planda indi operatorumuz sizə təqdim edəcək. Yəni keçmiş Ağdərə rayonudur və həmin ərazidə olan yüksəkliklərdə qanunsuz silahlı birləşmələrin mövqeyləri ki var. Həmin terrorçu qrupların mövqeyləri sərras atışla məhv edilib və hazırda yəqin ki siz canlı efirimizdə həmin tüsü çıxan ərazini görürsüz və həmin yüksəkliklərdə bayaq qeyd etdiyim kimi terrorçu qruplaşmaların mövqeyləri yerləşdirilirdi. Əlbəttə ki hədəflər yalnız legitim hərbi hədəflərdir. Hərbi texnikalar elə Müdafiə Nazirliyinin məlumatında bildirildiyi kimi məhz hərbi təyinatlı atəş nöqtələri, uzun müddətli atəş nöqtələri, fortifikasiya qurğuları, istehkamlar, yəni ki Azərbaycanın suveren ərazilərində qurulmuş bu terror ocaqları bir-bir vurularaq, yüksək dəyiklikli silahlarla vurularaq sıradan çıxarılır və bunların sırasında heç bir mülki obyekt, mülki infrastruktur yoxdur. Azərbaycan tərəfi də dəfələrlə bəyan edib ki, Azərbaycanın Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli mülki insanların, yəni sadə vətəndaşların təhlükəsizliyi, sağlamlığı və Azərbaycan cəmiyyətinə inteqrasiyası önəm daşıyır. Elə məhz onların da xuntanın əlindən azad olunması yönümündə bu antiterror əməliyyatı da aparılır. Biz də televiziya olaraq hadisələrin inkişafını Ağdamdan izləyirik. Nəyə görə Ağdam önəmlidir? Çünki Ağdam keçmiş həm Ağdərə rayonu ilə, həm keçmiş Əsgəran rayonu ilə Xocavənd və Xankəndi istiqamətindən həmsərhəd olduğu üçün əsas əməliyyat antiterror tədbirləri məhz Ağdamdan daha çox yaxşı müşahidə etmək mümkündür. Yəni bu saata qədər hələ ki məlumatlar bunlardan ibarətdir. Yəqin ki qarşıda yeni canlı bağlantılarımız olacaq. Topladığımız məlumatları çalışacağıq sizinlə və tamaşaçılarımızla bölüşək. Mənim isə çatdıracaqlarım hələ ki bunlardır. Sözü yenidən sizə veririk. Tural.